Arkadaş neyini ye lan hala gaz yok. Ancak mecburluk odunla ver baltanı ver görürüm bana. Ver baltanı lan hala. Evde çöktüm şu an. Xəzər rayonu Buzovna qəsəbəsi Abdullah Şahi küçəsində yaşayan 500 ailə qazsız qalıb. Müsavatqovun müxbirinə danışan sakinlər bildirib ki, qazın təzyiqinin çox aşağı olması onların vəziyyətini çətinləşdirib. Bu durum 2 ildir davam edir. Belə ki, əraziyə çəkilən qaz borusunun həcmi kiçik olduğundan evlərə paylanan qaz normal təzyiqlə verilmir. Havaların soyuq keçdiyi günlərdə isə sakinlər mənzilləri qızdıra bilmirlər. Onlar bu qazla nəinki evlərini isitməkdə, hətta yemək bişirməkdə belə çətinlik çəkirlər. Biz harda yaşıyorduk biz? Harda yaşıyorduk biz kardeş? Gelen gaz böyle. Təzyiq zəif olduğundan istilik sistemləri işləmir. Burada yaşayan insanlar isti su əldə etmək üçün elektrik enerjisi baha başa gəldiyindən çöldə ocaq qalayıb su qızdırırlar. Sakinlər evlərini isitmək üçün taxta ağac qırıntılar toplayıb odun sobasından yandırırlar. Küçədə rastlaşdığımız sakinlərin əksəriyyətinin əlində balta var idi. Belə ki, əlacsız qalan sakinlər evlərini qızdırmaq üçün küçədə taxta odun axtarırlar. Ağac qırmağa gedirsiniz? Bəli, burada qabaqda ağac var, qırıntıları var ağacın. Köyünə qurumuş ağac. Gedirəm evi qızdırmaq üçün odun qırmağa. Çox çarə yoxdur. Qəsəbə sakini Kərim Kəngəlli deyir ki, problemlə bağlı dəfələrlə Xəzər rayon qaz idarəsinə şikayətini bildirib. Lakin əraziyə nəzarət edən qaz idarəsi işçiləri sakinlərdən rüşvət tələb ediblər. Bir dəfə mən getmişəm idarəyə. Burada. Deməli, biri monsterdir, ikisi də silesardır. Deyirlər ki, bizi yağlayan qazınız olacaq. Mən də dedim, qurğuşun əlib ərdib tökərəm boğazınıza, görərsiniz. Haradan deyirlər olsun? Bu da buradan, həmən bu Xəzər rayonundan. Qaz idarəsindən. Qaz idarəsindən. Kimdir adını təyirsin? Birinin adı Məhəmməddir, o monsterdir. O biri Nuraddin. Sonra mən getdim Mərdəkana. Mərdəkanda müdürün yanına. İki qonşunu da apardım. Dedim belə-belə. Bəs pul istəyirlər. Kim dedim filan kəs. Çağırdı gəldi ora. Bir qram belə sözdə ağzını açanmadı həmin adam. Mən də dedim ki, yəqin sən tapışırmısan ki, sənə yıxsınlar da. Nə qədər ailə var ki, belə qaz zəif? 500 ailə. 500 ailə abunə. Bəli. Özü də ki, bizim qaz hardan gəlir? Məscidin arxasından, o şey ki, məscid var, İmam Hüseyn məscidi. Onun arxasından gəlir 500 abonent bir dənə yaşıqdan istifadə edir. Bu yoğunluqdur. Bu dəqiqə mən yerdə bilirəm ki, haviyə qazı çür, and olsun Allaha. Bəlkə 5 dənə kəndi şey eləyər, qazla təmin eləyər. Qarabağlısıyam, Şahidəvləsiyam. Belə, zadədən, odunla, modunla, odun peçəyəm. Yox. Bu belə qaz, hara gedirəm mən bilmirəm. Pul verir, kontrol alıb, vururuz qazı.